videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Yanvarın 14-də Naxçıvan Ali Məclisinin keçmiş sədri Vasif Talıbovun 63 yaşı tamam oldu. O, əvvəlki illərdən fərqli olaraq bu dəfə doğum gününü təntənə ilə qeyd etmədi. Publika Az, Yeni Sabah Az'a istinadən xəbər verir ki, Talıbov 63-cü doğum günündə ağlasığmaz adım atıb. O, malikanəsinin qapılarını onu təbrik etməyə gələn insanların üzünə bağlayıb. Mənbə deyib ki, ötən şənbə keçmiş sədri təbrik etmək istəyən insanlar olub. Talıbovun doğum günündə həm yaxın qohumları, həm də onun sayəsində vəzifə tutmuş, var dövlət qazanmış adamlar öz sadiqliklərini nümayiş etdirmək istəyiblər. Talıbovu təbrik etməyə gələnlərin arasında hazırda Naxçıvanda vəzifə tutan bir neçə ortaq ranglı məmurun da olduğu bildirilir. Amma Talıbovun orta əsr feodalların qəsrlərini xatırladan malikanəsi hamının üzünə bağlı olub. Mühafizəçilər onun göstərişinə uyğun olaraq müəllim Bakıya gedib deyərək gələnlərin hamısını geri qaytarıblar. Onlar Talıbov üçün gətirilən hədiyyələri də qəbul etməyiblər. Mənbə deyib ki, Talıbov 27 il sonra doğum gününü ilk dəfə oğlu, qızı və nəvələrinin əhatəsində sadə bir məclislə qeyd edib. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.